Bir tərəfdə zəlzələ, bir tərəfdə müharibə, vulkanlar da coşub. Problemlər, təbii fəlakətlər dünya var olduqca davam edəcək. Ancaq indi bu problemlərdən xeyli uzağa, Laplandiyaya gedəcək. Burada sözün əsl mənasında nağıllar aləmini xatırladan apava yaşanır. Və yeni ilin əsas simvolu olan Santanın dünyaya mesajı var. Laplandiyanın əsrarəngiz meşələrində yeni ilin əsas simvolu görünür. Bayrama hazırlıqsa tam sürətlə davam edir. Hər il müxtəlif ölkələrdən yüz minlərlə uşaqdan arzu və dilək dolu məktub alan Santa Claus'un milad öncəsi dünyaya mesajı var. Santanın çağırışı isə dəyişməz olaraq qalır. Uşaqları qoruyun. Yola saldığımız ildə kifayət qədər narahat keçib. Təəssüf ki, insanlar dostluq, qardaşlıq kimi vacib məqamları yadırğamağa başlayıb. Böyüklər unudurlar ki, dünyada ən ali vəzifə və amal uşaqların rifahının qorunmasıdır. Bu, hər kəsin başlıca məqsədi olmalıdır. Ən böyük arzum odur ki, dünyanın hər yerində körpələr sülh şəraitində firavan yaşaya bilsin. İş isə həddən artıq çoxdur. Uşaqların yeni ildən gözləntiləri və istəklərini əks etdirən məktublar çeşidlənmədən keçir. Santa Claus'un cavabla geri göndərdiyi hər məktubun üzərində isə xüsusi poçt markası olur. Yeni ilin əsas simvolu baş qəhrəmanının məskən saldığı kənd hər zamanki kimi izdihamlıdır. Hər bir ziyarətçi buradan unudulmaz təəssüratla ayrılır. Bu tamamilə heyrətamiz idi. Bura kinolarda gördüyüm və kitablarda oxuduğumdan da gözəldir. Sanki nağıllar aləminə düşmüşəm. Bura qədəm basanda gözyaşlarımı saxlaya bilmədim. Sanki yuxudaydım. Santa Claus'la görüşə bildim. Çoxlu şəkil çəkdirdim. Ailəmə və dostlarıma göstərmək üçün bütün şəkilləri sosial şəbəkələrdə yerləşdirdim. Burada olmaq sözlə ifadə edilə bilməyəcək qədər gözəl bir hissdir. Bu ilki qış mövsümündə Laplandiyada bütün turistik rekordların qırılacağı gözlənilir. Təhlükəsizliyi təmin etmək və digər istiqamətlərdə kömək göstərmək üçün daha 20 insan işə cəlb olunub. Yeni ilin astanasında bura üz tutan turist sayında əhəmiyyətli artım var. Hər il dünyanın dörd bir yanından çox sayda insan bura səfər edir. Mən onların hər biri ilə tanış olmaq istəyirəm. Nə qədər məşğul olsam da, hədiyələrin vədə yetişdiyində hazır olacağından əminəm. Çünki elflər gecə-gündüz demədən, fasiləsiz çalışırlar. Turizm bölgəyə illik 437 milyon dollar gəlir gətirir. Növbəti 5 il ərzində isə bu məbləğin 655 milyon dollara yüksələcəyi gözlənilir. Finlandiyanın ən maraqlı yerlərindən olan Santa Claus'un kəndi hər il təxminən yarım milyon ziyarətçi qəbul edir.